Azərbaycanda bəzi taksi şirkətləri qısa məsafələrdə gediş haqqının qiymətlərini qaldırıblar. Belə ki, Uber, Bolt, Yango kimi taksi şirkətlərində əvvəllər minimal məbləğ 1 manat 1 manat 60 qəpik arası idisə, indi bu məbləğ 2 manat 50 qəpik olub. Elə biz də bu baxımdan şəhər sakinlərinin münasibətlərini öyrənməyə çalışacağıq. O 1 manat 60 qəpikdən sərf edirdi. O da taksiyə əlavə 40 qəpik verirdi də. O da heç kim 1.60 vermirdi. Aha da artırdılar. Yəni heç bir mənası olmadı. İnsanlar daha da çətinlik yaratdı bu söhbət. Münasibətimiz odur ki, əlbəttə qalxıb da qiymət sərf eləmir. Yəni yaxın məsafələrə qaldırmağı heç kəsə sərf eləmir də yəni. Sizə necədir münasibətiniz? Çox pis. İstifadə edirsiniz taksidən? Eləyirəm, ancaq ki, sərf eləmirəm. Yaxın məsafələrə çox pul ödəyirsiniz herhalde? Yaxında ne işim? Yaxın avtobusla da gedirəm. Uzağı da münasib deyir. Əlbəttə sərf eləmir, heç nə sərf eləmir insanlara. Mən məsələn 20 yanvara gedirəm Şamaxıda əvvəl. 3 əldəyə, 4 əldəyə gedirlər. Siz sərf eləyir bu? Yox, yox. Mən əmmərə avtobusla gedirəm, sərf eləmir. Qalxması sərf əlbəttə eləmir. Necə sərf eləyə bilər ki? Sərf eləmir, əlbəttə ki, kimə sərf eləyir ki? İstifadə edirsiniz bu? Bəli, eləyirəm, amma sərf eləmir. Qalxmağa soğuk qalxıb, hiss eləmişik, amma məcburiyyətində marşrutdan istifadə eləyir. 3 manatlı yolu 5 manat eləyiblər də, onu kimə sərf eləyir? İstifadə eləyirdi, daha bundan sonra biraz çətinləşəcək də. Təbii ki, eləmir. İstifadə edirsiniz taksiyə? Bəli, 5-3 qəpik qalxıb, amma ki, yenə də təsir edir. Əvvəl kim istəyirik, yəni endirim olsun. İndi çox qalxıb deyilən şəxsən biz indi özümüz metro ilə gəlib gəlirik, əvvəl taksi ilə gəlib gəlirdik. Yəni qiymət yüksəlir, daha rahat olar, çünki cəmaat üçün rahat olar. Əvvəlki tariflər daha çox sərf eləyirdi, təbiidir. İstifadəçi biz olduğumuz üçün daha sərf eləyirdi bizə. Yox, eləsi bəziləri sərf eləyir, bəziləri yox. Heç kimə sərf eləmir. Heç kəsə sərf eləmir, çünki hər kəs əziyyətlə qazanır. Sərf eləmir, çünki çox qalxır. Yaxın məsafələr belə, yəni görürsünüz ki, qiymət çoxdur. Marşrutla elə olur, getmək olmur, taksiyə sifariş eləyirik, o da baha olur. Yaxşı da ola bilər, pis də ola bilər, mən deyəmərəm. İndi kimə nə tər sərfədir? Qalxmasına heç kim də sərf eləməz bəlkə də. Eləmiş ya, boltla gedib gəlir, da sərf eləməz əlbəttə ki. Taksinin qiyməti qalxıbdı, başıma dönüm. Nə tər minək biz taksiyə? Yox, sərf eləmir, heç nə sərf eləmir. Belə qərara gəlmişik ki, xanım, day taksi ilə getməyəcəyik. Düzdür, əziyyətlidir, xəstə adamlarıq da, xəstəxanaya gedirik. Yəni, gücümüz yoxdur o dərəcədə. Belə qərara gəlmişik ki, day taksi ilə yox, avtobusla.